Doğru Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən martın 24-nə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda havanın buludlu, əsasən yağmursuz olacağı gözlənilir. Bəzi yerlərdə duman ehtimalı var. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 7-10 gündüz 15-20 dərəcə təşkil edəcək. Atmosfer təzyiqi 763 mm civə sütunu olacaq. Azərbaycanın əksər rayonlarında da hava yağmursuz keçəcək. Lakin bəzi dağlıq rayonlarda gündüz saatlarında arabir yağış yağacağı bildirilir. Qərb küləyi əsəcək. Temperatur gecə 6-11 gündüz 18-23 dərəcə təşkil edəcək. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.